Kişi qadını qızı kimi sevməlidir. Bu cümləni tez-tez eşitsəm də, kişinin qadını öz qızı kimi sevməsi zərərlidir. Çünki hər münasibətin öz rolu var. Valideyn-övlad münasibətində bir tərəf yönləndirən, tərbiyə edən, digər tərəf isə ondan öyrənən və tərbiyə olunan tərəfdir. Cütlük münasibətində isə tərəflər bir-birinin bərabər hüquqlu partnyorları olmalıdırlar. İkinci səbəb. Daimi olaraq yönləndirilən, idarə olunan qadın bir zaman sonra özünə, öz gücünə olan inamını itirir və qarşı tərəfdən asılı olmağa başlayır. Üçüncü səbəb. Kişi daima hər mövzuda ondan asılı olan, hər mövzuda yönləndirilməyə ehtiyacı olan biri ilə münasibətdə olduqda, əslində bir zaman sonra özü də bu məsuliyyətdən yorulur. Dördüncü səbəb. Sağlam münasibətdə tərəflər hər ikisi bir-birinə dəstək olmalıdırlar. Lazım gəldikdə bir-birlərinə ağlayacaq çiyin, lazım gəldikdə isə söykənəcək dağ olmağı bacarmalıdırlar. Bu halda münasibət daha bərabər tərəfli irəliləyər.